بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، وصلى الله وسلم على نبينا محمد وعلى آله وصحبه ومن تبعهم بإحسان إلى يوم الدين. أما بعد، İmam Səffərininin rahimehullah teala Ghizaul Albab adlı kitabını oxumağa davam edirik. Və İmam Səffərini təkəbbürlük barəsində danışır. Və buyurur ki: "Ət-təkəbbür aləl xalq yənqəsimu ilə qismeyn." İnsanlara qarşı təkəbbürlük iki qismə bölünür. Buyurur ki, birincisi: "Ət-təkəbbür aləl rusuli aləyhimussalatu vesselam." İnsanın Allah Taala'nın göndərdiyi peyğəmbərlərə qarşı təkəbbürlük etməsidir. Min cihəti tərəffu'in nəfsi anil inqiyadi lil bəşər. Və bu qism insanlar bəşər övladına təslim olmağı özlərinə sığışdırmırlar. Yəni peyğəmbərlərə boyun əyməyə, onlara təslim olmağa təkəbbürü göstərirlər və onların arxasınca getməyi özlərinə sığışdırmırlar. Və rubbəmə ərafətin nüfusu sihhətə qavlihim və mə cəu bihi fəyəmnəuhəl kibru anil inqiyadi vəl infiali ləhum. Bəzən isə bu insanlar daxilən peyğəmbərlərin dediyi sözün doğru olduğunu və həmçinin onların gətirdiyi dinin doğru olduğunu anlayırlar, bilirlər. Ancaq təkəbbürlük peyğəmbərlərə təslim olmağa mane olur. Bu hədə kufrun və nəuzu billahi minhu və min qeyrihi. Və bu da Allah Taala bizi ondan qorusun, küfürdür. Və səni ət-təkəbbür aləl xalqi سوى من قدمنا من الأنبياء والمرسلين. İkinci qism isə peyğəmbərlərə və elçilərə deyil, digər insanlara qarşı təkəbbürlükdür. وَهُوَ عَظِيمٌ مِنْ وَجْهَيْنِ Və bu qism təkəbbürlük iki yöndən böyük günah hesab olunur. Birinci buyurur ki: اَنَّ الْكِبْرِيَاءَ وَالْعَظَمَةَ لَا تَلِيقُ إِلَّا بِالْمَلِكِ الْقَادِرِ لَا بِالْعَبْدِ الْعَاجِزِ Təkəbbürlük və əzəmət aciz qula deyil, yenilməz qüdrət və qüvvət sahibi olan və hər bir şeyin maliki hökmdarı olan Allaha yaraşır. Summa innahu yatakabbaru bima laysa lahu və la xalqa şey'en minhu və amruhu fi yadi ghayrihi və huwa marbubun maqhur. Buyurur ki, bəzən insan sahib olmadığı şeydən ötürü təkəbbürlənir. Halbuki insan ondan heç bir şey yaratmayıb. Əksinə, onun öz taleyi Allah Taala'nın əlindədir. Və o Allah Taala'ya öz istəyindən xaric boyun əymiş və ona möhtac olan bir məxluqdur. İn əcəbə bi cəməlihi fə cəməluhu leysə huvə min sun'ihi. Əgər insan öz gözəlliyini bəyənərsə, bilsin ki, onun gözəlliyi onun etdiyi əməyi sayəsində deyil. Yəni, o gözəlliyi özü xəlq etməyib. Əv bi ilmihi fə ilmuhu leysə min vus'ihi. Və yaxud da ki, öz elmini bəyənərsə, bilsin ki, o elmi həmin o insan öz sayəsində əldə etməyib və onu etmək iqtidarında belə deyil. Və İmam Səffərini buyurur ki, və belə olan məxluqun özündən razı qalması və təkəbbürlənməsi ona yaraşan xislət deyil. Və ikinci yönü buyurur ki, Ənnəl kibra yad'u ilə müxaləfətilləhi əzzə və cəllə fi əmrihi və nəhyi. İnsanın təkəbbürlənməsi onun Allah Taalanın əmri və qadağasına müxalif olmağa onu təhrik edir. لأن المتكبر يأنف من قبول الحق. Çünki təkəbbürlü insan haqqı qəbul etməyə istəkli olmur. وَإِذَا قِيلَ لَهُ اتَّقِ اللَّهِ أَخَذَتْهُ الْعِزَّةُ بِالْإِثْمِ Ona Allahdan qorx deyildikdə, lovğalıq onu günah etməyə vadar edər. وَلِذَا قَالَ عَلَيْهِ السَّلَامِ الْكِبْرُ بَطَرُ الْحَقِّ وَغَمْتُ النَّاسِ Təkəbbürlük, haqqı rədd etmək və insanlara xor baxmaqdır. Və rubbəmə təkəbbərəl əlimu və ihtəqərən nəs və yara ənəhu fil əxirəti ələ minhum mənzilətən və leysə hədə bi əlimin bəl zalim. Ola bilsin də ki, bir alim təkəbbürlənərək insanlara xor baxsın və ahirətdə özünün onlardan dərəcə baxımından daha da üstün olduğunu zənn etsin. Əslində isə beləsi alim deyil, zalimdir. Ləənəl ilmə huvəlləzi yuərriful insana nəfsəhu وَيُعَلِّمُهُ حُجَّةَ اللّٰهِ عَلَيْهِ فَيَزِيدُهُ خَوْفًا Çünki elm insanı özünə tanıdır və ona Allah Taalanın hüccətini öyrədir və bununla da onun qorxusunu çoxaldır. Abu Darda radiyallahu anhu buyurmuşdu ki, kimin elmi artarsa onun qorxusu da artar. وَرُبَّمَا كَانَ الْعِلْمُ حُجَّةً عَلَيْهِ عِنْدَ اللّٰهِ
Bəzən isə elm Allah dərgahında onun əleyhinə bir hüccət olur. Və rubbəmə təkəbbərəl əbidu bi ibadətihi və ləalləhâ qeyru məqbulətin indəllahi cəllə şə'nuh. Bəzən isə abid olan insan öz ibadətindən ötürü təkəbbürlənir. Lakin onun etdiyi o ibadət Allah dərgahında məqbul olmur. Və rubbəmə təkəbbərə sahibun nəsəb bi nəsəbihi və nəsiyə qavləhu tə'alə İnnə əkrəməkum indəllahi ətqakum. Bəzən isə əsli nəcabətdə olan insan öz nəsli ilə, öz kökü ilə, soyu ilə təkəbbürlənir və Allah Taalanın bu sözlərini unudur. Həqiqətən sizin Allah qatında ən mükərrəm olanınız, ondan ən çox qorxanınızdır. Və rubbəmə təkəbbərəl ğəniyyü bi ğinəh və ləv ərəfəl miskinu əfətəl ğinə və şərəfəl fəqr və ənəd dünyə ləv kənət tə'dilu indəllahi cənəhə bə'udatin mə səqəl kəfiru minhə şurbətəmə. Bəzən isə zəngin insan öz var dövləti ilə təkəbbürlənir. Ancaq kəşk ki, o zavallı, o miskin insan zənginliyin bəlasını və yoxsulluğun şərəfini biləydi. Və biləydi ki, əgər bu dünya Allah dərgahında, Allah qatında azqanətin qanadı qədər dəyərli olsaydı, kafir bu dünyada bir qurtum su belə içə bilməzdi. Və ənəl fuqara yəsbiqunəl əğniyə iləl cənnə bi 500 əm. Və həmçinin yoxsul insanlar zəngin insanlardan 500 il öncə cənnətə daxil olacaqlar. Ləmə təkəbbara bihə, əgər zəngin insan bunu bilsəydi, heç şübhəsiz ki, o insan öz var dövlətindən ötürü təkəbbürlənməzdi. Və sonra müəllif buyurur ki, Əl-kibru ləzi lə yadxulu sahibuhul cənnə huvə kibrul kufr. İnsanı cənnətdən məhrum edən təkəbbürlük, küfr olan təkəbbürlükdür. Və buyurur ki, təkəbbürlük barədə bir neçə hədis qeyd edilmişdir. Və hədislərin birində gəlir ki, qəlbində zərrə qədər təkəbbürlük olan insan cənnətə daxil olmaz. Və təbii ki, təkəbbürlük bir neçə qismdən ibarətdir. Elə təkəbbürlük var ki, o insanı əbədi cəhənnəm əhlindən etmir. Ancaq o təkəbbürlük böyük günahlardan hesab olunur. Və şübhəsiz ki, təkəbbürlük deyildikdə, burada böyük günah hesab olunan təkəbbürlük deyil, küfr olan təkəbbürlükdən söhbət gedir. İmam Səffərini buyurur ki, biz təkəbbürlük dedikdə, küfr olan təkəbbürlük barədə danışırıq. Yəni, insanı dindən çıxaran və onu əbədi cəhənnəm sakinlərindən edən küfr olan təkəbbürlükdən söhbət gedir. فَإِنَّ الْعَبْدَ قَدْ يَتَكَبَّرُ عَلَى الْخَالِقِ لِفَرَطِ جَهْلِهِ فَيَكْفُرُ بِهِ وَلَا يَعْبُدُهُ. Bəzən insan öz aşırı cahilliyindən ötürü xaliq olan Allaha qarşı təkəbbürlük göstərir və ona qarşı küfr edir və ona ibadət etmir. وَرُبَّمَا تَكَبَّرَ عَلَى أَنْبِيَائِهِ وَرُسُلِهِ. Bəzən isə onun peyğəmbərləri və elçilərinə qarşı təkəbbürlük edir. وَهَذَا كَافِرٌ لَا يَدْخُلُ الْجَنَّةَ أَبَدًا. Və beləsi kafirdir və o heç vaxt cənnətə daxil olmayacaq. Müəllif Ən-Nihayə kitabında buyurur ki, Allahın Rəsulu sallallahu aleyhi və səlləm buyurmuşdu: "Lə yədxulul cənnətə mən kənə fi qəlbihi misqalu həbbətin min xərdəlin min kibr." Qəlbində xardal dənəciyi qədər təkəbbürlük olan kimsə cənnətə daxil olmaz. Yəni kibral kufri və şirk. Yəni burada küfr və şirk təkəbbürlüyü qəsd edilir. Allah Cəllə və Ələ buyurur: اِنَّ الَّذ۪ينَ يَسْتَكْبِرُونَ عَنْ عِبَادَتِ سَيَدْخُلُونَ جَهَنَّمَ دَاخِرِينَ. Həqiqətən mənə ibadət etməyə təkəbbürlük göstərənlər cəhənnəmə zəlil vəziyyətdə daxil olacaqlar. أَلَا تَرَى أَنَّهُ قَابَلَهُ فِي نَقِيضِهِ بِالْإِيمَانِ فَقَالْ. Onun əksi olaraq, onun müqabilində imanı qeyd etmişdir. Və buyurmuşdu ki, وَلَا يَدْخُلُ النَّارَ مَنْ كَانَ فِي قَلْبِهِ مِثْقَالُ حَبَّةٍ مِّنْ خَرْدَلٍ مِّنْ إِيمَانِ. Və həmsinin qəlbində xardal dənəci miqdarında imanı olan kimsə cəhənnəmə daxil olmaz. Əradə duxulə təbid. Yəni, bu cür insan əbədi cəhənnəmə daxil olmaz. Və həmsin hədistə də Allahın Rəsulu sallallahu aleyhi və səlləm buyurur ki, وَلَاكِنَّ الْكِبْرَ بَطَرُ الْحَقِّ. Təkəbbürlük əslində haqqı rədd etməkdir. وَالْحَمْدُ لِلَّهِ رَبِّ الْعَالَمِينَ.